Axşamınız xeyir olsun, əziz, hörmətli cənab prezident İlham Əliyev, əziz mənim Azərbaycan xalqım. Bu video baxanlardan artıq dərəcədə xahişim odur ki, bu videonu maksimum paylaşsınlar. Bu mənim çıxışım cənab İlham Əliyevə çatsın. Bugün mayın 18-i 2021-ci ildə Sabunçu rayon məhkəməsinin Sədri İlqar Abbasov məni Sabunçu rayon məhkəməsinə dəvət elədi. Dəvət eləməyin də səbəbi o idi ki, mən ayın 30-u Sabunçu rayon məhkəməsinə belə bir iddia ilə müraciət eləmişəm. Bu iddiada keçmiş Milli Məclisin deputatı Qalib Salahzadə, indiki Milli Məclisin deputatı Qalib Salahzadənin oğlu Şeyx Allahşükür Paşazadənin qudası Ələbbas Salahzadə, onun həyat yoldaşı Xatirə Salahzadə, yəni Allahşükürün qızı Xatirə Salahzadə üçüncü şəxs qismində. Şeyxu Allahşükür Paşazadə və maraqlı şəxs qismində, buyurun baxa bilərsiniz. Maraqlı şəxs qismində cənab möhtərəm İlham Əliyev Heydaroğlu maraqlı şəxs qismində məhkəməyə dəvət etmişəm. Müraciət etmişəm. 2004-cü ildə mən Birgəh qəsəbəsində tam qanuni alqı-satqı yoluna mülkiyyət almışam. Onu alandan sonra mən orada 2 dənə ev tikmişəm. Ailəmlə, qardaşımla bir yerdə. Hovuz tikmişik, müxtəlif növ ağaclar və yay aylarında ailəvi istirahat kimi orada keçirdirdik. Heç bir məhkəmə qərarı olmadan, heç bir qanunu əsaslandırmadan 2012-ci ildən 2015-ci ilə kimi bizim əlimizdə çıxarışlı mülkiyyətimiz Qalib Salahzadə tərəfindən o vaxt Milli Məclisin 2015-ci illər Milli Məclisin deputatı olan Qalib Salahzadə tərəfindən texnika vasitəsi ilə dağıdılmışdı. Birinci qarət olunmuşdu, evin əmlakı uğranmışdı, ondan sonra qarət olunmuşdu. Möhtərəm cənab prezident, mən bu müraciəti şəxsən sizə eləyirəm. Şəxsən sizə İlham Əliyev. Mənim sizdən başqa ümid yerim yoxdur. Mən ancaq İlham Əliyev və Azərbaycan dövlətinə arxalarım. Bax, bu günləri İlqar müəllim məni çağıranda bildirdi ki, sən burdan Allahşükür Paşazadənin və prezident İlham Əliyevin adlarını çıxart. Mən dedim ki, cənab prezident hər dəfə çıxışında buyurur ki, ay xalqım, ay millət, o bizə arxalanır, biz də ona arxalanırıq. Məmurlar, cənab prezidenti o qədər boğazı yırmışsınız ki, bunu bəlkə çox adam anlamır, başa düşmür. Bir prezident ki, çıxır, açıq-aşkar deyir ki, ay cəmaat, mənə siqnal verin, mənə yazın, mənə xəbər edin. Deməli, məmurlar, siz onları o qədər yığmışsınız cənab prezidenti ki, o mecburdur öz xalqına, arxalandığı xalqına, o xalq ki, bu günləri Qarabağda 44 günə 28 il arzuladığımız torpaqları bizə qaytardı. Bax, həmin o torpaqları biz xalq olaraq, bax, bizim oğullar, biz getdik boşaltdıq. Xalq prezidentin bir dənə sözünə getdi canlı, ürəyini şikest oldu, getdi o torpağı azad elədi. Siz məmurlar yox, sizin balalarınız getmədi. Bax, mən ona yox sözünü deyəndən sonra ki, mən bu vasitəni, bu yəni iddianına görə qalxızmışam ki, cənab prezident xəbərdar olsun ki, məmurlar, bax, Şeyx Allahşükür Paşazadənin ailəsi vətəndaşın başına nə onu götürür? Onu da bildim ki, mən burada tək döyürəm. Məyinlə bir yerdə mənim burada qonşum var, Əliyev Nurid Məcidoğlu. Əliyev Nurid Məcidoğlunun babası Nurid Əliyev. Möhtərəm prezidentimiz, keçmiş indiki prezidentimizin atası Heydər Əliyevin pilotu olub. Bax, onun nəvəsidir, Əliyev Nurid, babasının adını qoyublar. O ilə birlikdə bizim əmlakımız məhv olunub, dağılılıb, oğranılıb. İndi də bizim əmlakımız Parkovkadır. Bax, mən ki, İlqar Abbasova deyəndə ki, mən prezidentin və Allahşükür Paşazadənin adlarını buradan çıxartmıram. Başlandı mənə 1-ci Sabunçu rayon 14-cü polis bölməsinin rəisi, cinayət axtarış şöbəsinin rəisi,
Sonunda da mənə Müteşekkil Cinayetkarlıq İdarəsinin reis mavini Elçin adında, yani çox adamlar ona bantizm deyir, bantizm idarəsinin reis mavini başladılar zəng eləməyə, məni söhbətə dəvət eləməyə. Bilirsiniz, mən heç kimlə mübahisə eləmək istəmirəm, heç kimlə bir söhbətə getmək istəmirəm. Sadəcə mən Azərbaycan dövlətinə inanıram və Azərbaycan prezidentinə inanıram. Mən Azərbaycan vətəndaşı olaraq öz haqqımı, öz hüququmu, konstitusiyada yazılan hüququmu bərpa eləmək istəyirəm. Öz torpağımı, çıxarışlı torpağımı özümə qaytarılmasını və mənə deymiş maddi, mənəvi ziyanı ödənməsini istəyirəm. Başqa bir şey mən istəmirəm. Çox sağ olun. Mən Azərbaycan vətəndaşıyam. Mən Azərbaycan oğluyam. Mənim kimi oğullar cənab prezidentə ses verir. Bizim kimi vətəndaşların çiynində durur bu dövlət. Bizim kimi vətəndaşlarla prezident seçilir. Siz məmurlar, qoymursunuz ki, biz prezidentlə təmasa girək. Biz prezidentə öz sözümüzü deyək. Çox sağ olun. Xahiş edirəm, hər kəs bu videoya baxan maksimum dərəcədə bunu paylaşsın. Qoy bu söhbətim, qoy bu mənim çıxışım video müraciətim prezidentimizə çatsın. Çox sağ olun. Minnətdaram. Sağ olun.